Qədimdəndir alimlər həmişə deyərdilər ki, gözlər qəlbə açılan pəncərələrdir. Fikir ver. Ən mühüm insanın bədənində ən mühüm yer nədir? Onun qəlbi. Və gözlər də o qəlbə açılan pəncərələrdir. Əgər insan gözünü qorumasa, haramlara baxsa, batil işlərə baxsa, artıq bu insanın qəlbinin addım-addım xəstələnməsini aparan bir yoldur. Çünki göz baxır, bir anda onun qəlbinə təsir edir. Ona görə həmişə gözü insan daha şiddətlə qorumalıdır. Və bu haqda Allah Azə və Cəllə İsra surəsinin 36-cı ayəsində buyurur ki: "Vəla taqfu ma leysa laka bihi ilm. İnne sem'a vel basara vel fuada kullu ulaika kana anhu mas'ula." Haqqında elmin olmadığı bir işin dalınca getmə. Çünki qulaq, göz və ürək bunların hamısı sahibinin əməlləri barəsində sorğu sual olunacaq. Təsəvvürlə. Görürsən, burada nədir hədisdə? Başı qoru. Başıva aid olan şeyləri qoru. Və ayədə də deyir ki, göz, qulaqlar, hətta qəlb, bunlar hamısı sorğu sual olunacaq. Və gözdən keçir birinci. Birinci gözdən, qulaqdan qəlbə enir və qəlbdə müəyyən bir batil fikirlər, batil bir mənzərələr formalaşır və o insanın qəlbini enir, xarab edir. Necə ki, başqa hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm necə buyurur? Ələ və innə fil cəsədi mudğa. Bilin ki, qəlbdə bir ət parçası var. İzə salahət salahəl cəsədi kullu. Əgər o islah olarsa, bütün bədən, bütün cəsəd islah olar. İzə fəsədət fəsədəl cəsədi kullu. Əgər o ifsad olarsa, xarab olarsa, bütün bədən, bütün cəsəd neyər? Xarab olar. Ona görə, yəni, bax, bu, belə deyək ki, qəlb deyəndə, insan qəlbini qorumaq deyəndə, qəlbini hiss etmək, qəlbini salih etmək deyəndə, sadəcə qəlbin özü burada nəzərə tutulmur. Yəni, qəlbi sən necə qoruya bilərsən? Qəlbi aparan yolları qorumaqla, qəlbi aparan kanalları qorumaqla. Bax, göz, görürsən, deyir, birbaşa qəlbi açılan nədir? Pəncərədir. Sən həmən o pəncərəni qorumalısan. Qəlbivi qorumaq istəsə, ora aparan yolları qorumalısan. Qulaqlarını qorumalısan. Qulaqlardır, gözlərdir, bəli. Dilinlə başqa sözlər, haram olan sözlər danışmamalısan və bunun nəticəsində sənin qəlbin qoruna bilər. Yoxsa sən qəlbimi qoruyuram deyirsən, mən qəlbimə heç nə salmıram deyirsən, amma haram olan şeylərə baxırsan, düzdür? Artıq sənin qəlbivə hər dəfə oradan nöqtələr düşür, qara nöqtələr düşür, sən qəlbivi qoruyamazsan. Qəlbə gedən hemen o kanalları qorumalısan ona görə. Həmçinin qulaq da buna aiddir, qardaşlar. Uca Allahdan dilərəm bizləri qəlbimizi və qəlbimizə aparan o yolları qorumağa müvəffəq eləsin. Onlardan da ən mühümü nədir? Gözlər. Gözlər, insanın gözləri, qəlbi açılan pəncərə. Gözdən içəri gedəni, qulaqdan içəri gedəni qorsan, oradan ancaq gözəl şeylər çıxacaq. Sən əgər bir qabını ilə doldurarsansa, oradan ancaq onu çıxaracaqsan, düzdür? Ona görə gözünü qoruyursan, qulağını qoruyursan, qəlbini gözəl şeylərlə doldurursan və nəticədə sənin artıq o dilindən də gözəl şeylər çıxır.